Bu aləmin ən böyük nemətlərindən biridir. İnsan qarşılıqsız yaşaya bilər, qarşılıqsız yaxşılıq eləyə bilər, qarşılıqsız məhəbbət göstərə bilər. Bax, buna öyrədəsən özünü, buna tərbiyə eləyəsən özünü ki, qarşılıqsız məhəbbət göstərəsən. Asan deyə belə sözlə demək ki, Peyğəmbər onun başına zibil tökəni də sevirdi, onu da ziyarətinə gedirdi, onu da hal-əhvalını tuturdu. Biz bundan nə başa düşmüşük ki? Biz elə bilik, gərək kimsə bizim başımıza zibil töksün, sırf o hadisə baş versin. Yox, Peyğəmbər, yəni bu belə bir şəxsiyyətdir ki, hətta ona əziyyət verəni də sevir. Peyğəmbər yəni zərrə qədər qarşılıqsız sevir. Peyğəmbər heç Peyğəmbəri sevməyənləri də sevir. Yol budur ki, ayırmayacaqsan, hər kəsi sevməyə bacaracaqsan. Neçə nəfəri sevə bilirsən qarşılıqsız? Ayırmadan ki, yaxşılığı dəyib mənə, ya pisliyi dəyib, bunu ayırmadan neçə nəfəri sevə bilirsən?